Qaradağ rayonunun Qobustan qəsəbəsindənəm. Hüseynova validə İzzət qızı. Anadan gəlmə epilepsiya xəstəsi övladımdır. Yusif Məmmədov, İlqar oğlu. Hər dəfə də balinisalarda ondan dərmanları yenə həmin vəziyyətdədir. Ömürlü epilepsiya xəstəsidir. Yalnız sadəcə burada dekabrın 20-sindən pensiyası dayandırdığına görə epigilizləri təqdim elədim, onlar hamısı atqaz gəldi. Sonra mən nazirliyə müraciət elədim çəkilişinə, əyanı komissiya istədim uşağa. Əyanı komissiyadan sonra uşaq ağır dərəcəli epilepsiya çıxdı. Kompüterə vurmurlar, nə səbəbə vurmaqlarını da bilmirəm mən. Hər gündə mən buradayım, hər gün. Mən kasıb adam, uşağım xəstə. Hər gün mən burada neynirəm ki, vurun geçsin də onu. Bir neçə gün bundan öncə Qaradağ sakini Validə Hüseynova 50-in təyini mərkəzi qarşısında kanalımıza müsahibə verərək bildirmişdi ki, övladı anadan gəlmə epilepsiya xəstəsidir. 4 aydır ki, 50-liyin təyini mərkəzinə gəlir və müraciətlər ünvanlayır. Nəticəsində yəni müayinə edilən övladının həqiqətən xəstə olduğu qəbul edilsə də həkim tərəfindən lazımi sənədlərə işlənilməyib. Məhz bu səbəblə ailə 50-liyə görə ödənilən aylıq müavinətdən məhrum qalıb. Nəzərinizə çatdırırıq ki, Kanal 13-ün bu məsələ ilə bağlı yayınladığı video reportajdan dərhal sonra Validə Hüseynova və övladı 50-liyin təyini mərkəzinə dəvət edilib, övladı yenidən yoxlanışdan keçirildikdən sonra problem öz həllini tapıb. Bu barədə Validə Hüseynova özü kanalımıza müsahibə verərək təşəkkür edib və məmurlar tərəfindən haqqı pozulan bütün problemli şəxsləri öz haqlarını tələb etməyə çağırıb. Təfərrüatlar video reportajda. Mən Qaradağ rayonu sakiniyəm, Hüseynova validə. Biz ömürlü 50 il uşaq epilepsiya xəstəsidir. Yəni ömürlükdür də bu, diagnozu qoyulub ömürlükdür. Bu neçə illərdir də elə anadan olanda uşaq bu vəziyyət. Neçə illərdir də pensiyada alırdım. Bu pensiyanın vaxtı bitdiyindən sonra dayandırıldı, bu müddəti bitdi. Sonra epigilizləri göndərdim. Mənə hər dəfə atqazlar, hər dəfə atqazlar. Neçə ay atqaz gəldi? 4 ay. 4 ay atqazlar yollardan da çəkilməkdən də yoruldum gedib gəlməkdən. Bir neçə dəfə müraciət edəndən sonra heç bir həll olunmadı. Amma bu kanal 13 kanalına müraciət etdim. Çəkilişlər olunandan sonra Sosial Müdafiə Nazirliyində Məmməd doktor sağ olsun. Siz sağ olun. Kanal 13 əməkdaşlarına təşəkkür eləyirəm. Sağ olsunlar. Çox razıyam. Allah onlardan razı olsun. Allahın duaları üstlərindən əskik olmasın. Məmməd doktor əyanı komissiyaya götürəndən sonra uşağı bərpa elədi pensiyası ilə. İndi bütün Azərbaycan vətəndaşlarının bu əlillərə də, əlillər olan, əzab əziyyət çəkənlərə, vurulmayanlara pensiyaları bu müzakirə olunsun, ona çəkilişlər olunandan sonra hər şey yerini tapacaq, bərpa olunacaq inşallah Allahın izni ilə. Yəni saxta əlil alanlar da var. Onunla bizi müqayisə eləməsinlər. Ömürlü xəstədir. Mən təşəkkür eləyirəm Kanal 13 kanalına. Yəni sizə böyük minnətdarlığımı bildirirəm. Məmməd doktora sizə ona kimi hər dəfə atqaz gəlirdi. Amma orada çəkilişdən sonra atqaz gəlmədi. Məmməd doktor orada əyanı komissiyaya bəli, bəli, qəbul edəndən sonra komissiyaya keçirdilər uşağı. Gördülər ki, ömürlü xəstədir. Yəni ömürlü epilepsiya xəstəsi. Xeyr, xeyr, keçirtmirlər. Amma anadan gəlmə bu xəstədir bu uşaq. Hər dəfə də müalicələr, hər gündə depajin dərman atmaqdan da axşam səhər atır. Ömrünün axırına qədər də o atmalıdır. Həkim belə təyin edib. Amma burada müraciət eləyirəm də, yəni əziyyət niyə verirsiniz vətəndaşlara? Niyə bu qədər əziyyət çəkirsiniz? Yəni o uşağım saxta əlil alsaydı, mən o qapıya heç vaxt döyməzdim. Mən azab əziyyət çəkirəm. 150 manat pul verirsiniz. 150 manat nə deməkdir o pul? Nədir? Heç dərman pulusun ödəmir. Pensiyalar hamısı artır, amma bizim uşaqların, 50-lərin uşaqların pensiyası artmır. 150 manatda da deyib durubsuz. Mən bir də müraciət eləyirəm o deputatlara, o stol üstündə oturan deputatlara, bir neçə dəfə xəbərlərdə də görmüşəm. Böyrəyi itirənə də 50 demək olmaz. Amma mənim övladım heç böyrəyini də itirməyib, gözünü də itirməyib, qolunu da itirməyib. Ömürlü 50-dir. Ömürlü mən ona dərman atıram. O necədir? Heç nə demirəm. O stol üstündə oturmaq rahatçılıqdır. Amma biz analar necə əziyyət çəkir, onu Allah bilir. Mənim hər dəqiqəm, hər saniyəm bir ölümdür. Mənim gözümün qabağına ölüm gətirirəm ki, o uşağın hissiyyətlərinə, o uşağın davranışına oynamaq olmaz. Mən amma 4 ay məni
Nazirli, Sahil babayı, məni get-gəl, get-gələ salmaqdan yoruldum da uşaqla. Nə qədər get-gələ eləmək olar? Sağ olsun 13 kanal, təşəkkür eləyirəm. Allah sizdən dönə-dönə razı olsun. Bu iştirmaliyyətdirirsiniz, bu insanlara çatdırırsınız, görüntülər çəkirsiniz. Onlar bizə o qədər köməkli gelir, o qədər, elə onun suavları sizə bəsdir. Amma o sol üstündə oturan nazirlərimiz var, deputatlarımız var, hər şey danışa bilərsiniz. Siz bilmirsiniz bizi nə azab əziyyət çəkilir. Verdikün pul 150 manatdır. Nə uşaq pulu vermirsən, nə bir şey. Bir uşaq pulu versəydiniz, biz belə də əziyyət çəkməzdik. Sizin pulunla, uşaq pulunla onu böyütsəydik. Amma mən o pensiyanı alıb dərmana verirəm. Allah heç vaxt onu qəbul etməz. Onu demək hasaddır. İnsanlara mən səslənirəm. Əlbəttə ki, haqqı hüquqları varsa əgər, haqları varsa, əlbəttə tələb eləmək haqları var. Haqqlıdırlar. Ona görə ki, bu nə qədər ged-gəl eləsələr də, heç elə həmişə deyəcəklər, ged, forma 88-i göndər, forma 88-i göndər. Yəni, bu yerinə yetən deyil. Ancaq bu müraciətlər olunandan sonra, çəkiliş olunandan sonra, kanal 13-a çox-çox təşəkkür eləyirəm. Çox-çox, Allah razı olsun sizdə. Əlaqə saxlasınlar ki, ona görə ki, çəkiliş olunsun, olunandan sonra bərpa olunacaq. Bəlkə aylar, illər əyaq döyəcəklər o Sosial Müdafiə Nazirliyinə, VTK, ya Əlillər Komitəsinə xeyri yoxdur. Ancaq bu çəkilişdən sonra onlar elə bil əyağa qalxır. Nə olubdur? Bu insanları siz bir bərpa edə bilmirsiniz, bu çəkilişlə bərpa edirsiniz də bu. Belə çıxır da. Yəni, mən çəkilişdən sonra mən xeyrin gördüm. Nəyə görə ki, mənim əyağımı oradan, kanal 13-ə çox-çox təşəkkür eləyirəm ki, mənim əyağımı oradan qutardı. Sonda qeyd etmək istərdik ki, Azərbaycanın ən geniş abunə sayına və izləyici kütləsinə sahib internet televiziyası olaraq kanal 13 daimi vətəndaşların problemlərini dilə gətirib və haqqı pozulanların yanında dayanıb. Biz xalqımızın haqq səsini eşitdirməkdən, haqlarını müdafiə etməkdən, problemlərinin həlli yolunda yardımcı olmaqdan bezmədən, usanmadan fəaliyyətimizə davam edəcəyik. Çünki kanal 13 izləyicilərimizin dediyi kimi məhz xalqın kanalıdır.